Müasir Müsavat Partiyasının sədri Hafiz Hacıyev sabiq nazir Ziya Məmmədovun işdən çıxarılma səbəbindən danışdı. O dedi ki, keçmiş nazirin işdən çıxarılmasına əsas səbəb xaricdə anti-Azərbaycan və anti-İlham Əliyev koalisiyasının qoşulması və bu qüvvələri maliyyələşdirməsidir. O həmçinin bildirdi ki, sonuncu prezident seçkilərindən sonra Ziya Məmmədov İlham Əliyevin əleyhinə xoşa gəlməz ifadələr işlədirdi. Hər an çalışırdı ki, ölkədə qarışıqlıq yaransın. Haradasa prezident seçkilərindən sonra, xırıncı prezident seçkilərindən sonra İlham Əliyevin əksinə orada, burada xoşa gəlməz ifadələr işlədirdi həmişə. Və hakimiyyətin belə də qarşı özünü bir sahatçı kimi aparırdı və düşünürdü ki, bu fikirlərlə nəyəsə nail olacaqdı və ölkədə çalışırdı hər an qarşılıq yaransın, ölkədə bunun arzu edildiyi məsələn, hadisələr baş versin. Bunu biz dəfələrlə bildik və Ziya Məmmədovun bu fikirlərini biz istər-istəməz müəyyən dairələrə çatdırdıq. Ziya Məmmədov anti-İlham Əliyev koalisiyasında oğlunla bərabər birgə iştirak eləməsi bu faktdır, bu faktlar təsdiq olunubdur. Hafiz Hacıyev bildirdi ki, Ziya Məmmədovun əlində kifayət qədər böyük kapital var və bu kapitalı o, İlham Əliyevin əleyhinə xərcləyəcək. Ona görə də təcili olaraq onun əmlakı müsaidrə olmalıdır və haqqında cinayət işi açılmalıdır. Mən düşünürəm ki, Ziya Məmmədovun əlində böyük kapital var. Bu kapitalı İlham Əliyevin əksinə o xərcləyəcəkdir. Və Ziya Məmmədov Azərbaycanın digər istəməyən qüvvələrlə, müxalif qüvvələrlə böyük iş birliyi var. Bu istənilən anda subut olunur. Və istərdim ki, təcili Ziya Məmmədovun əlində olan bütün var dövlət alınsın və orada tam nəzarətə götürsün və onun xaricə çıxması, onun daxildə olan milyardları əlindən alsın. O milyardları haradan ki, bu xalqın pullarıdır. Xalq onun dədəsinin elə bir varı dövləti olmuyorsa, dədəsinin o vaxtı mülkədar olmuşsa da şah olmuyor, padişah olmuyor ki, onlardan qalsın. Hafiz Hacıyev Ziya Məmmədovun həbsinin gözləndiyini dedi və əlavə olaraq bildirdi ki, onun azad gəzməsi dövlətçiliyə zərbədir, təcili olaraq həbs olunmalıdır. Mən düşünürəm ki, Ziya Məmmədov həbsi gözlənilir və gözlənilir və önündəki geç dizilir, həbs edilməlidir. Ona görə də o Londonda aldığı 35 milyona oğluna Anar Məmmədova o pullar haradan alınıb gedibdir və Trump'ın seçkisində haradasa 50 milyon, 60 milyona qədər pul göndərmişdilər, o faklar açılmalıdır. Və bir də ki, Heydar Əsədov da ona yardımcı olubdur. Görə Heydar Əsədov da o pulları haradan alıb və qudası vasitə, kürəkəni vasitəsilə Antillam Əliyev koalisiyasında qoşulan qüvvələrə verib və istəyirlər ki, Ziya Məmmədovu gətsinlər ölkədə prezident eləsin. Ona görə bu çox ciddi məsələdir və bu məsələdə təcili Ziya Məmmədov təcir də olunmalıdır. Hafiz Hacıyev həmçinin Ziya Məmmədov və Trump münasibətlərindən də danışdı. Ziya Məmmədovun istəyirdi ki, Trump vasitəsilə o prezidentə siyasi təqiq göstərsin və o vaxtda yadıza görürsən, mən televiziyada olarkən dedim ki, Ziya Məmmədovun oğlu gedib bir şaşırı çəkdirib, indi ola bilər ki, Trump'ın qızı olsun ya olmasın. Ona görə Trump'dan mənim də münasibətlərim var idi, bunu şişməyə dəyməzdi və o vaxtdan mən dedim ki, Ziya Məmmədovun bu siyasiyyəti yanlış siyasiyyətdə apardığı, Trump kimdir? Trump kesin öz ölkəsində şeyləsin, Azərbaycanın qanunları var və qanunlarla da idarə olur. Ona görə də onların heç bir əlaqəsi yox idi. Bu mənada pul göndərmişdi, onlarla biznes işbirlikləri var idi. Amma biznes işbirliyi o demək də öyledir ki, Trump gələn kimi Ziya Məmmədovu aparıb Azərbaycana gətirib prezident elədi. Azərbaycan xalqı prezidentini seçir, o da prezidentini seçibdir və prezidentə də bugün böyük itimad var. Prezident də o məsələlərin hamısında çoxsa xalqın arzusunu, reallığını həyata keçirən bir insandır. Ona görə də düşünürəm ki, Ziya Məmmədovun siyasi cəhətdən savadsızlığı, onun böyük ambisiyası Məmmədovu bu səviyyə gətirdi, çatdırdı.